yenidən velosiped kəşf etmək lazımdır məncə. Əgər bu velosiped varsa, çoxon zavodunda tikmək lazımdır. Alıb sürmək lazımdır. Amma almaq üçün pul lazımdır. Bu pulu biz hardan əldə edə bilərik? Azərbaycan insanı, Azərbaycanın gənci, Azərbaycanın gənc mütəxəssisi hardan ala bilər? Bax bu suala məncə iqtisad seçəndə, həyat yolu seçəndə düşünməlidir. Əgər sağlam gələcəyin inşasından söhbət gedirsə, burada birinci növbədə beynin düşüncə tərzinin, dünya görüşünün inkişafı haqqında düşünməliyik. Bu ölkədə dövlət e, incisənətin və mədəniyyətin inkişafı üçün hər bir şəraiti yaradıb. Teatrlar, digər incisənət mərkəzləri, sərgilər, səvəmlər bunlar nə üçündür? Bunlar həm də dünya görüşünün inkişafı üçündür. Və mən dəqiq əminəm ki, siz TikTok-da tənqid etdiyiniz bir çox bizim gənclərimiz teatra, kinoya yaqod da sərgilə salonlarına getsəydi onları başqa cür ifadə eləyərdi. Bax biz orada birinci səhfi buraxdıq. Təhsil islahatı deyəndə təhsildə zibil pulu, nə bilim süpürgə pulu almayın deyəndə biz teatrların qabağını kəsdik ki, teatrlara getməsindən uşaqlar güya bununla valideynlərə ziyan deyir. Amma süpürgə pulu qaldı qüvvədə. Baxın biz hər şey beləcə kəsib doğrulayırıq. Biz teatrla böyük bir nəsli ən azı mədəniyyətdən və incisənətdən uzaqlaşdırırdı. Çünki o da proqramlaşdırılmışdı. Kukla teatrla başlayan yol böyük akademik teatra doğru gedir və mərhələdə gənc tamaşaçılar teatrında funksiyası idi ki, gənc tamaşaçı yetişdirəcək və s. biz onları itirdik. Televiziya öz tamaşaçısını yetirdi, TikTok indi öz tamaşaçısını yetirir və bizim incisənətimiz mənəvi qida verə biləcək, dünya görüşünə danışırıqsa geri qalır. Bizim ali məktəblərimizdə olan problemlər hər kəsə bərlədi. Bu gün göstərdi ki, zaman onlayn rejimdə işləyə biləcək bir neçə ali məktəb oldu. Ki elektron onun resursları var, elektron kitabxanası var və sair. Qalan hamısı həqiqətində primitiv 20-ci əsrin qaydaları ilə hələ də işləyirlər. Gəldik bizim kitabxana informasiya məlumat sisteminə. Bu gün əgər Azərbaycan dilində elementar axtarış sistemlərində dəstəkləmə yoxdursa və bizdən qat-qat sayı aşağı olan xalqların və dövlətlərin dilində bu rahat başa gəlirsə, məsələn, Eston dilində 1 milyon əhalisi var Estoniya, amma resurslar hə, həmin dəqiqə çıxır. Amma Azərbaycan dilinin biz bu resursların yarada bilməmişiksə, bunun günahkarı bizik. Baxın, bütün mümkün vasitələrlə biz çalışırıq ki, hər kəs öz işində, öz fəaliyyətində nə isə yola versin, nə isə belə üzdən kiməsə göstərmək üçün. Eləsin mahiyyətdə boşluqlar var. Və sonra deyirik ki, bu gənçlik niyə belə oldu? Bu gənçlik niyə belə bu ölkəniyə Nobel gətirməyə haqqını düşünmür? Bu gənçlik niyə fərqli olmur? Biz gənçliyə nə verdik? Hansı sağlamlığı, həm daxilən, həm fiziki bəxş elədik ki, o da sağlam olsun. Bundan sonra hansı səhvlərimiz varsa, onları birinci həqiqətən də özümüzdə düzəltməliyik. Sağlam fiziki və sağlam mənəvi cəhətdən İnsanların görmək istəyirsə, onun taşını və kərpicini bu gün qurmalıyıq, bu gün qoymalıyıq. Amma sementini vuranda o sementdən yeməyək və yaxud da armaturları dəyişməyək. Ev tikdiklərimiz kimi. Çünki bu dəfə ev bina uçmayacaq, insan uça bilər. Bu isə böyük fəlakətdir. Görüşərik.